Azərbaycanın birinci prezidenti Ayaz Niyazoğlu Mütəllibov bugün 84 yaşında vəfat edib. Bu barədə Asan Radio məlumat yayıb. Qeyd edək ki, Ayaz Mütəllibov 12 may 1938-ci ildə Bakıda ziyalı ailəsində anadan olub. 1991-ci il sentyabrın 8-də ümumi seçkilərdə Azərbaycanın prezidenti seçilib. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Xocalıda ermənilər Rus ordusunun köməkliyi ilə dəhşətli qətliam törətdikdən sonra Milli Məclisdə xalqın dəstəyini qazanan, o vaxtki müxalifət növbədən kənar sessiyanın çağırılmasına nail olur və Ayaz Mütəllibovu tutduğu vəzifədən istifa verməyə məcbur edirlər. Nəticədə 1992-ci il martın 6-sında Mütəllibov istifa verir. Həmin ilin mayında faciənin səbəblərini araşdıran komissiya Ayaz Mütəllibovun günahını təsdiq edən faktlar aşkar etmədiyindən Ali Sovet öz qərarını ləğv edir və onu mayın 14-də vəzifəsinə geri qaytarırlar. Lakin müxalif cəbhədə duran Xalq Cəbhəsinin təzyiqi altında Ayaz Mütəllibov yenidən istifası barədə sənəd imzalayır və ölkəni tərk edir. O vaxtdan etibarən 1992-2012-ci illər arası Moskvada yaşayıb. 2012-ci ildən yenidən Azərbaycana qayıdıb. Azərbaycan Sosial Demokrat Partiyasının həmsədri olub. Sabiq prezident 2012-ci il iyunun 30-da Bakıda keçirilən qurultayda həm partiyanın həmsədri vəzifəsindən, həm də siyasətdən getdiyini bəyan edib.